prensetimiz bad olsun, başı ucu olsun. O ki, bax, bu Baharlı qəsəbə, Ağdam Baharlı qəsəbəsinə belə ki, yol şəraiti qanun qayda el etdirib. Çox sağ olsun, minnətdaram, öpürəm çoxlu-çoxlu. Bad olsun, Allah onun gözəl atasına rəhmət eləsin. Sağ olsun, Ali Baş Komandanımız. Onun təyin nəticəsində atlatlarımız atlatlanır. Yollarımız gəlir, məcburi köçünlərə yaxşı baxırlar. Evlərini remont edirlər. Qazilərə, veteranlara, təyid alələrinə yaxşı hörmət edirlər. Vaqif müəllim, özü başda olmaq şərtiylə həmişə iştirak edir, kömək edir cəmaata. Allah onların canını sağ eləsin, Allah onlara dəyməsin. Sağ olsun, Allah kömək olsun. Vaqif müəllim gələndən asfaltlarımızı çəkir, evimizi remont edir, mənim evimizi remont edir. Sağ olsun, bir Qarabağ qazisi kimi minnətdarımızı bildiririk, Allah canını sağ eləsin. İndi də şəhid ailəsinin qapısını düzəltdirir, Allah ona kömək olsun. Allah onu ağzımın üstünə nəyisi eləməsin.